Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 28 fevral saat 14:30 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz, lakin bəzi yüksək dağlıq ərazilərdə az yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.